çatamasın hakimiyyət dövrünə. Ən birinci müharibə demək olar ki, özbəklərlə başlayır. Şah İsmail vəfat edər 1524-cü ildə Übeyd xan Buxara hakimi Herat qalasını, Əfqanistanda olan, Əfqanistanın qərbində olan Herat qalasının şəhərinə mühasirə alır. Herat Səfəvi imperiyasının şərq qapısı idi demək olar ki, çox önəmli idi, çox ciddi fikir verildi buranın qorunmasına. Demək olar ki, hər dəfə Əfqanlar Heyrat'a hücum edildi. Heyrat'a alanda bir basıra Səfəvi şahları özü onlara karşı yürüşə çıxırdı. Ən birinci onu deyim ki, Özbəklərlə müharibə 1510-cu ildə başlamışdı birinci müharibə. Daha doğrusu 1507-ci ildə deyən mənbələr də var. Bəzi mənbələr görə 1510-cu ildə başlamışdı. Bu Şah İsmail qələbəsindən qurtarmışdı. Şah İsmail hər dövüşündə Özbək xanı, Şeybani dövlətinin xanı, hansı Monqol nəslindəndir, məğlub eləmişdi. Məhəmməd xan öldürülmüşdü, Şeybəç xan 1510-cu ildə mənim döyüşündə. Həmin ildə Özbəklərlə sülh müqaviləsi bağlamışdı. 1507-1510-cu ildə, daha doğrusu 11-ci ildə sülh bağlamışdı, 4 il davam etmişdi. İkinci müharibə Özbəklərlə 1512-11-ci ildə elə həmin il başlayıb, 1513-də bitmişdi. Şah İsmail 2-ci Xorasan yürüşü zamanı, yəni bəzilər bunu Türkistan yürüşü deyir. Qazax xanlığının böyük ordusu məğlub eləmişdi. Bununla iki Özbəklər döyüşə girməmişdi 1513-cü ildə. Bununla ikinci Özbəklərlə ikinci müharibə də belə bitmişdi. Üçüncü müharibə Özbəklərlə nə üçün başladı? Şah İsmail saldıran döyüşdə məğlub olması 1514-cü ildə Özbəklərlə yeni üçüncü müharibə başladı. Bu dəfə demək olar ki, çox uzandı, hətta Şah İsmail hakimiyyətinin sonuna kimi uzandı. 1514-cü ildə başlayan Özbəklərlə yeni müharibədə elə bir meydan döyüşlər, böyük döyüşlər görməyə, ən çox Özbəklər Heyrat qalasını hücum edir, Xorasanın uzqa yerlərini hücum edirlər. Amma Xorasanın tam Heyratı ala bilmədiyinə görə, Xorasanı işğal edə bilmədiyinə görə Şah İsmail onlara qarşı üçüncü dəfə yürüşə çıxmır, ehtiyac qılmır buna. Şah İsmail vəfat edən elə 1524-cü ildə Übeyd xan deməli Heyrat şəhərinin hücumu 1524-cü ildə Şah İsmail hakimiyyət dövründə 5 dəfə olaraq hücum olmuşdu, bir dəfə cəmi almışdı qısa bir müddətə. Bu dəfə şəhəri Səfəvi əmiri Durmuş xan qoruyurdu. Übeyd xan, hansı ki Səfəvilərin qəddar düşməni, sansız hesabsız Xorasana yürüş elədi. Demək olar ki, çoxlu neçə dəfə Səfəvi sərkədəni məğlub etdi. Hər dəfə Səfəvi sərkədərinin böyük qoşuna məğlub edilir. Məsələn, Div Sultan Rumlu ona döyüşəndə Übeyd xanla Səfəvi sərkədəsi 10 dəfə qoşuna az edir. Və yaxud da Sufyan xəlifə Rumlu'nu gələcəkdə görəcəksiniz. Bir şey deyim ki, yəni Übeyd xan Heyratı ala bilmədi. Bu Özbəklərlə 1517-ci ildə başlayan bir müharibədə 30-cu döyüşüydü bu. Bir şey deyim ki, Səfəvilərlə meydan döyüşündə həmişə məsələn, 3 dəfə Səfəvilər qalib gəlirsə, 1 dəfə Özbəklər qalib gəlirdi. Həmişə Özbəklər çoxluq təşkil, çox olanda qalib gəlirdi həmişə. Çünki Səfəvi ordusu həddən artıq çox güclü idi Özbək ordusundan. Bunu Özbək mənbələri də bildirir. O dövrdə çox güclü idi. Qızılbaş ordusu şərqin ən güclü ordusuydu. Amma Özbəklər dəfələrlə Səfəvi sərkədələrinə məğlub etsələrdi, amma heç bir Səfəvi şahı demək olar ki, Özbəklərə məğlub olmamışdı. Şahlar qarşısında, hökmdarlar qarşısında həmişə Səfəvilər qalib gəlir. Məsələn, Şah İsmail Məhəmməd Özbəyi Şeybani xanı məğlub eləmişdi. Məsələn, həmin döyüşdə Məhəmməd xanı özü öldürmüşdü. Məsələn, ondan sonra Şah Tahmasib Ubeydullah xanı özü məğlub eləmişdi. Yəni, şahlar hökmdara qarşı yanında Səfəvilər heç zaman məğlub olmayıbdı. Sonra 1524-cü ildə bir Heyratı ala bilmədi. Sonra 1525-ci ildə bir şey deyim ki, məsələn bu videoda məsələn 1525 deyirəmsə bu 1526 da ola bilər. Çünki Orta Asiya tarixçilərinin kitabları əsasından bu videonu hazırlayıram. Yəni Həsən bəy Rumlu da başqalar, İskəndər bəy Mürşidi o dövrdə müsəlman təqvimi Xristian ilinin ortasından başlayır. Sonrakı ildə qurtarırsınız. Yəni yanvarın 1-dən başlayır, məsələn dekabrın 31-dən bitmir. Ona görə yəni 1525 deyirəmsə bu gələn ildə ola bilər, ondan bir il əvvəl də ola bilər, ən çox gələn il. Yəni. Sonra da 1525-ci ildə Özbəklər yenə Səfəvilər məğlub edirlər Tus şəhəri yaxınlığında. Sonra 1525-ci ildə həmin ildə Tus qalasını alırlar. Sonra Səfəvi Şahnamasının hakimiyyət dövründə bu iki meydan döyüşdə məğlub idi, Tus yaxında döyüşdə. Sonra 1525-ci ildə
Sərayın yaxınında Səfəvilər yenə məğlub oldular. Ubeyd xan Tuz şəhərini Ubeyd xan alır. 1500 İsfarayın yaxınında məğlubiyyətdə 600 nəfəri Səfəvi dəstəsi 3000 nəfəri Özbək süvarisinə qarşılaşmışdı. Bu döyüşdə Səfəvilər geri çəkilmişdi. Şahsmanın təhmasının hakimiyyəti tərəfindən bu 4-cü döyüşdü Özbəklərlə. Bu döyüşdə yenə də amma Özbəklər 700 nəfər Səfəvi 300 nəfər yetirmişdi. Hər iki tərəfdən cəmi 1000 nəfərə yaxın adam ölmüşdü. Mahmud bəy Səfəvi sərkərdəsi. Cağatay Bahadirə məğlub olmuşdu. Sonra 1525-ci ildə Astrabat yaxınlığında Səfəvilər yenə məğlub oldu Özbəklərə. Qayapa bəy Qacar Ubeyd xana məğlub oldu. Sonra 1526-cı yeni bir Bistam yaxınlığında yeni döyüş olur. 2500 nəfərlik Səfəvi süvarisi 20.000 nəfərlik Ubeydullah xanın ordusuna məğlub olur. Təsəvvürün 8 dəfə çox oldu Özbəklər Səfəvilərlə. Yəni fikir verdiyiniz kimi həmişə qalib gələn döyüşlərdə bu həddən artıq həqiqətən də çox üstünlüklə təşkil edib qalib gəlirdilər. Yoxsa Səfəvilər qalib gələ bilmir. Qızılbaş olsa o dünyanın ən güclü ordularından biri idi. Təsəvvür edin, Şahsmanın hakimiyyəti dövründə 5-6 dəfə Osmanlı ordusunu məğlub elə bilmişdi. Hansı ki Səfəvilər o dövrdə türklər Avropada belə nadir hallarda məğlub olurdular. Bu Bistam yaxınında döyüş Şah Təhmasibin hakimiyyəti dövründə Səfəvilərlə Özbəklər arasında olan ən böyük meydan döyüşlərindən biri idi. Hər iki tərəfdən 22.500 nəfər döyüşdə iştirak etmişdi. Əxil Sultan bir də Dəmir Sultan Səfəvi sərkərdələri ikisi də öldürüldü. Əxil Sultan əsir düşüb ölübdü bu döyüşdə olan Ubeydullah xana. Sonra 1528-ci ildə Heyrət yaxınlandı. 7 ay Heyrət yəni mühasirə olundu. Alına bilmədi. 1528-ci ildə Ubeyd xan mübləğdə mühasirə eləmişdi Heyrət şəhərinə. 1528-ci ildə Mazandaran yaxınlandı. Mazandaran olan Firizgah yaxınlandı. Döyüşdə 5-ci dəfə Şah Təhmasibin hakimiyyəti dövründə Səfəvilər Özbəklərə məğlub oldular. Cəmi bu Şahsmalinin hakimiyyəti dövründən bəri 18-ci məğlubiyyəti idi Səfəvi Qızılbaş ordusunun. Firizgah yaxınlığında Zeynal xan Səfəvi sərkərdəsi, sonra Çəkirgə Sultan, Mustafa Sultanı başçılığı edir Səfəvi ordusuna. Yəni, bəzi siz Orta Əsr Tarixçilərinin kitabını oxuyanda yəni, ordu komandanı kim olduğu bildirilmir. Yəni sərdardır da, o dövrdə deyilirdi. Ordu komandanı bildirilmirdi. Ona görə mən bu əmirlərin, sərkərdərin hamısının adını çəkirəm. Zinəş Bahadır məğlub edilmişdi Sivrisçak yaxınlarında Səfəvi ordusuna. Fikir verdiyiniz kimi, daha ardıcı 5 dəfə meydan döyüşdə məğlub oldular Səfəvilər. Bu ümumiyyətlə baxanda Şah İsmailə Şah Təhmasibin hakimiyyət dövründə 77 il ərzində 5 dəfə ardıcı məğlubiyyət yenə bu dövrdür. Məs 1524-1528-ci ildə hansı ki bu 4-5 dəfə məğlub oldu ardıcı meydan döyüşündə Özbəklərə. Yəni, belə şey başqa bir dövrdə görmək olmur bu qədər ardıcı. 1525-ci nəhayət 14 yaşında Şah Təhmasib, Şah İsmailin oğlu 14 yaşında yürüşə başlayır. Vəziyyət çox ciddi, çünki Özbəklər həddən artıq yaxınlaşmışdı. Firuzgah qalası artıq Tehrana yaxın idi. Artıq Səfəvi dövlətinin məfhumu təhlükəsi var idi. Şah Təhmasib bunu yaxşı dərk edirdi. Bütün əmirlər artıq yığışdılar. Demək, Şah Təhmasib 14 yaşında özü yürüşə başlayır Ubeyd xana, çünki vəziyyət çox ciddi idi. Bir az keçərdi Təbrizə yaxınlaşırdılar. Fikir verdi, Tehranla Təbriz arası yəni, Azərbaycan çox uzun deyil. Yəni. Cam yaxılığında 24 minli Şah Təhmasibin ordusu Ubeyd xanın, Qıçım xanın demək olar ki, 105 minli ordusu ilə qarşılaşır. Yəni bu mənbələrdə, Özbək mənbələrdə də hətta bu deyir ki, Səfəvi ordusu 24 min nəfər olub. Amma o Özbək ordusu 105 min nəfər olub. Əvvəlcə Özbəklər üstünlük qazansalardı, amma Xəzər yaşında ilk dəfə böyük döyüşdə qalib gəldi Ubeydullah, Ubeyd xana. Ubeyd xan Şah Təhmasibin atası Şah İsmailin eyni ildə doğulub, 1487-ci ildə doğulmuşdu. Atası yaşdaydı, amma 14 yaşındaykən çünki Şah İsmailin oğlu çox gözəl, həqiqətən də gözəl sərkərdə idi, gənc yaşlarından göstərdi istedanı. Özbək ordusu dəhşətli məğlubiyyətə uğradı. Demək olar ki, Özbək mənbələrində bildirir ki, bu döyüşdə hər iki tərəfdən 100 minə yaxın döyüşçü öldürüldü. 100 minə yaxın. Yəni fikir verəndə ki, əgər Səfəvi ordusu 24 min idisə, Özbək ordusu 105 min idisə, 4 dəfə çox.
100 milyon yaxın insan öldürsə, ən çoxusu demək olar ki, özbəklər oldu. 81 milyon artıq deməli itki veriblər. Ən dəhşətli qanlı döyüşləri verir. Döyüşləri demək ki, 16-cı əsrdə bəlkə də bu qədər yəni, insan öldürür bir döyüş olmaz, meydan döyüşü özbəklərlə. Şahtan İsmailin hakimiyyəti dövründə 9 dəfə səfəvilər özbəkləri meydan döyüşdə məğlub eləmişdir. 3 dəfə məğlub olmuşlar. 12 meydan döyüşü olmuşdur. Amma Şah Təhmasib dövründə olan bu döyüş həqiqətən ən özbəklər olan ən böyük meydan döyüşüdür. Şah Təhmasib parlaq qələbə qazandı. 1528-ci ildə Məşhət yaxınlığında yenə bir döyüş olmuşdur. 3-4 minlik Səfəvi süvarisi, 6 min özbək süvarisi məğlubiyyət olaraq da. Şah Təhmasibin hakimiyyəti dövründə 10-cu döyüşüdür. Səfəvi ordusunda Əhməd Sultan Əfşar, Yalqı Sultan Qacar, Ağzıvar xan, Şamlı, Pirqulu Sultan Şamlı başçılığı etdi. O özbək ordusunda Übeyd xan, Qıçım xan, sonra Sevincək Məhəmməd Sultan, bir də Əbdüləziz Sultan başçılığı etdi. Ardısı özbəklərə məlumiyyətə orada olur. Sonra 1528-ci ildə amma Məşhət yaxınında yenə özbəklərə bir dənə məlumiyyət də var. 6-cı dəfə Şah Təhmasibin hakimiyyəti dövründə Übeyd xan yenə səfəvilərə məlumiyyətə orada gedir. Sonra 1528-ci ildə ya da və yaxud da 29-cu ildə Heyratda bu dəfə Übeyd xan alır, döyüşsüz alır. Özbəklərlə ardısı uğursuzluq oldu biri, amma bir neçə iki parlaq qələbədən başqa. Sonra Səfəvi özbək müharibəsi 1529-cu davam edir Fərəh qalası. Übeyd xan Fərəh qalasını mühasirə ala bilmir. Əhməd Sultan Əfşar başçılığı qarnizonu 1529-cu Heyratda Təhşar Taması yenə 2-ci dəfə Xorasanın hücumlarında yürüb. Cəmi hakimiyyətində 6 dəfə Xorasanın hücumlarında Şah Taması bu dəfə Heyratda döyüşsüz özü aldı, özbəklər geri çəkildi. Həmişə Şah ordusu yürüşə çıxanda özbəklər geri çəkildi, böyük Şah ordusu getdi. Sonra Səfəvilər yaxını 1519-cu ildə bir meydan döyüşündə özbəklər məğlub edir. Təsəvvür edin, 100 Səfəvi süvarisi 1000 özbək süvarisini məğlubdan uğradıb. Ağzıvar Sultanı başçılığı ilə Din Məhəmməd məğlub edir, özbək sərkərdəsi. Sonra Məşhət yaxında yenə özbəklər məğlub edir. Məntəşə Sultan Ağzıvar Sultan başçılığı edirdi. Sonra Ağzıvar Sultan dövlətə qarşı yüksələmişdi. Qəməş oğlan özbək sərkərdəsi, Şeyx Əbu Səyid, Əfrasiyab, Tinəş bəy, sonra Übeyd xan özə başçılığı edirdi özbək ordusuna. İkinci yürüşündə Zürabat yaxında yenə Übeyd xan özü məğlub elədi, Xorasanda məğlub elədi. 70 minli ordunun bu dəfə çıxartılması yürüşə çıxmışdı.